propaganda Türkiyəni vurur, yəni ən əsas müttəfiqimizi və bəhanə isə Aşbada səs vermədə Türkiyəli deputatların hakimiyyətin xeyrinə çıxış etməmələridir. Əslində ədalətnaminə deyək ki, heç Türkiyənin özündə də vəziyyət Azərbaycandan yaxşı deyil. Azərbaycanda necə ki, siyasi məhbuslar var, azad mətbuat sıxışdırılır, yəni yuxarı-aşağı eyni vəziyyət həm də qonşu Türkiyədədir. Amma başqa məsələ ki, heç əgər hətta, nə bilim, Türkiyənin elə 10 deputatın onu da səs versəydi, yaxud əleyhinə səs versəydi, yaxud hökumətin xeyrinə danışsaydı, onsuz da bu ümumi vəziyyəti dəyişməyəcəkdir və bu qətnamə qəbul olunacaqdır. Sadəcə olaraq mənə bilirsiniz, maraqlı gələn nə oldu? Bu kontekst, hansı zamanda bu baş verir? Bu, Türkiyə ilə İsrail arasında münasibətlərin yeni, daha gərgin fazaya daxil olması fonunda baş verir. Mən buna keçməzdən əvvəl bəlkə bura qədər deyilənlərə sizin münasibətiniz var. Buyurun. Siz Sevinç xanım, Səməd Seyidov bildirdi ki, yəni o qəbul olunan həmən o qətnamə bir kağız parçasıdır. Əgər kağız parçasıdırsa, onda siz Türkiyəyə hücum edirsiniz. Türkiyədə niyə narazılıq edirsiniz? Bu bir. İkincisi də, həmən o Aşbada 68 parlament üzvü əleyhinə səs verirdi. Səs versə də Türkiyə, verməsə də əleyhinə fərqi yox idi. O çəkəcəkdi. Amma siz uzun illər ərzində bu xalqa qarşı törətmədiyiniz cinayətlər qalmadı. Siyasi məhbuslardır, sərhədlərin bağlanmasıdır, ölkənin talanı dözülməz durumdur, bir diktatura rejimidir. Siz deyirsiniz ki, dünya buna göz yumsun. Siz deyirsiniz, istədiyi siyasəti yürüdəcəksiniz xalqa qarşı. Hamısı da dünyada göz yummalıdır buna. Və siz də həmən o qəbul olunan qərarı kağız parçası adlandırırsınız. O kağız parçası deyil. Sevinç xanım, bax, əziz dinləyicilər, Avropa, Aşpa həmən o qərarı qəbul etdi və bütün dünyaya göstərdi ki, Azərbaycanda nələr baş verir və bu rejimin simasını açıqladı. İndi isə qərarı siz qəbul etməlisiniz. Onların qüvvəsi, qoşunu yoxdur ki, gəlsin, durumu Azərbaycanda dəyişsin. İndi o qərarı sizlər verməlisiniz. Əgər onlar bu qərarı qəbul edib, indi isə sözünüzü siz deməlisiniz. Çıxıb meydanlardan və bunlardan o islahatları tələb etməlisiniz. Özü də Sevinç xanım, fikir verin, kimlər Azərbaycanın lehinə, həmən o yəni qətnamanın əleyhinə çıxış edir. Qonçarenko, Ukrayna deputatı, əslən vətənlərim, Qonçarenkonun indi ola bilsin ki, əksəriyyəti tanımır, amma mən çox yaxından tanıyıram. Rüşvətxorun biridir. Siz onun bir səhifəsinə Aleksey Qonçarenko bir girin, baxın, görün nələr, orada nələr edir. Qonçarenko belə dağıtdı parlament. Qonçarenko bütün beynəlxalq o tribunalardan Sayın Zelenskini, ölkənin prezidentini narkoman adlandırır. İndi çox dərin getmək istəmirəm. O biri də Tamila Taşova, o da Krim tatarlarındandır. O da müxalif partiyadandır, Golos'tandır. Bu da mən əmin edirəm ki, SOCAR vasitəsilə onları ələ alıb, Qonçarenko hara, Azərbaycan hara. Qonçarenko bağırır ki, Ukraynada diktatorada bilirsiniz də, Ukrayna müharibə getsə də, əslən vətənlərim, orada müstəqildir. Heç kəsi sözünə görə, mövqeyinə görə həbs etmirlər, öldürmürlər, güllələmirlər. Amma Qonçarenko məsələn diktatoradır, seçkilər keçirilməlidir, hətta müharibə şəraitində. Hələ elə bəyanatlarla çıxış edir, populist belə. Amma vaxtilə Yanukoviçin yanında olubdur və vaxtilə Rus dilini dövlət dili kimi qəbul etməyə bunu çağırışlar edirdi. Belə mövqedən çıxış edirdi. Bu gün isə nədənsə birdən-birə Azərbaycanı müdafiə edir. Özü də Sevinç xanım, orada SOCAR vasitəsilə Azərbaycan, əslən vətənlərim, Ukrayna dövlətçiliyinə qarşı çıxış edənləri maliyyələşdirir. Bunu tam məsuliyyətimlə deyirəm. Onlarla əlbirdir. Necə ki, Gürcüstanda o xüsusi xidmət orqanları, ayrı-ayrı məmurları ələ alırlar SOCAR vasitəsilə. Kəşfiyyat məlumatları toplayırlar. Eyni şəkildə SOCAR-ın və diasporanın fəaliyyəti Ukraynada bundan ibarətdir. Ukrayna, deyək ki, Qonçarenko hara, Azərbaycan hara.
Ne verdi bu size? Gançirenko'nun o çıkışı, o Tamila'nın çıkışı veya o biriler ki yani ses vermeden imtina etti. Onların ne vereceğiydi size? Azerbaycan'da ahır bu baş verir Azerbaycan'da. Siz o cinayetleri töredirsiniz Azerbaycan'da. Ve isteyirsiniz şimdi dünya buna göz yumsun. Eminim ki halkımız da hansısa bir kararlar kabul ederek meydanlara tökülüp ve bunlardan o islahatları talep edecek. Yəni ikili standart. Ukraynaya gələndə sən güllənin altında seçki istəyirsən. Azərbaycanda isə seçkinin sistematik olaraq oğurlanması, yəni əslində biz qətnamədə bu söz keçir ki, sistemik, yəni bu müntəzəm surətdə, bu bir dəfə olan bir pozuntu deyil. Bunu isə məqbul hesab edirsən. Nə üçün Azərbaycan nəyi Ukraynadan pisdir? Nə üçün Ukraynada seçkidə olmalıdır, haqlar da olmalı, demokratiya olmalıdır. Azərbaycan isə elə hardadsa orada da qalsın, elə diktatura yaxşıdır, elə yaxşı edir Əliyev Azərbaycan diktaturaya çevirir. Yəni bu necə məntiqə sığar? Mən sadəcə o çox kiçik də olsa orada bir əl geri qoymaq istəyirəm ki, hər halda ola bilsin ki, Ukrayna deputatları bunu da nəzərə alırlar ki, Əliyev hökuməti az da olsa Ukraynaya yardım edir bu müharibədə. İstəyir humanitar yardım olsun, bilmirəm indi bəlkə silahla və s. Bəlkə bu da rol oynamış olur, amma həqiqətən də ümumən o bağıran, qışqıran, hüquq vakxanaliyasına durub bir Ukraynalı deputatın, yaxud da iki Ukraynalı deputatın haqq qazandırması aydındır ki, bu lobiçiliyin nəticəsidir və çirkli lobiçiliyin nəticəsidir. Amma ümumən həm də onu göstərir ki, Əliyevin lobi maşında dağılıb. Bax, mənim üçün həm də bu göstəricidir. Məsələn, əvvəllər buna bənzər qətnamə qəbul olunanda həm Türk deputatlardan çıxıb üzündən oxuyan olurdu, həm oradan buradan Britaniyadan filan durub nəyisə bu Avropa ölkələrindən durub üzündən nəyisə oxuyurlar. Biz başa düşürdük ki, bax lobidir də, yəni işləyirlər, pul verirlər, nə edirlər, amma ki nəticə var. Bu dəfə ki onların da olmaması, yəni bu əslində onu göstərir ki, artıq hətta pulla da ələ almaq çətindir. Yəni bu deputatlar da fərqindədirlər ki, onlar rüsvay olurlar ki, bu aydın görsənir ki, sən əslində müdafiə oluna bilməyən bir şeyin müdafiəsinə qalxırsan da ki, siyasi məhbuslar yaxşıdır, siyasi məhbuslar, nə bilim, mətbuat sıxışdırılıb yaxşıdır, mətbuatın sıxışdırılması. Yəni bunu da etmək artıq çətinləşir. Ona görə də əslində bu həqiqətən bir fiyasko oldu. Bugün Türkiyəni danlamaq ki, nəyə görə Türkiyə deputatları orada çıxıb danışma, dediyimiz, sizin də təsdiq etdiyiniz kimi, onsuz da bu vəziyyətə dəyişməyəcək. Amma ümumən onu da göstərmiş oldu ki, artıq hakimiyyət özünü müdafiə edə bilmir. Yəni Aşpa kimi yaxşı tanıdığı bir təşkilatda əvvəla nümayəndə heyətimiz artıq zalda deyil, 3-cü ildir. Faktiki qovulub. Bu belə də mədəni surətdə qovulub. Onsuz da çıxarılacaqdır. Səməd Seyidov gedib deyib ki, yox qapını mən çırpıram, siz çırpmırsınız, mən çırpıram. Sonra da qayıda bilmir, çünki bilir ki, qayıtsa da onu içəri buraxan olmayacaq. Yəni bu Azərbaycanda avtoritarlaşmanın artıq gizlədilməsinin necə çətin olduğunu bariz nümunəsidir. Siz Sevinç xanım, mən tam məsuliyyətimlə deyirəm ki, yəni Ukraynada əziz vətənlərim, hakim partiyanın nümayəndələri belə çıxış etməzdi. Nəyə görə? Ona görə ki, Ukrayna rəhbərliyin Azərbaycanın mövqeyindən də xəbərləri var. Azərbaycanın bütün o törətdiyi Ukraynaya qarşı xəyanətlərindən də xəbərləri var. Raketlərə həmən o hissənin Rusiya ötürülməsi, Rusiyanın benzin, neft və qazının satılması hamısından xəbərdardırlar. Elə yadınıza salın, uzağa getmək. Əliyev dəfələrlə, elə 2 gün müharibədən öncə Əliyev Putinin böyründə oturmamışdı mı? Əliyev o Əliyev deyil idim ki, açıq şəkildə Rusiya dəstək olaraq bəyanatlar verirdi ki, qəbul olunan o sanksiyalar Rusiyaya qarşı yol verilməzdi və s. Rusiyanın neftini, qazını son bugünkü günə qədər satan həmən o Əliyev deyilmi? Sevinç xanım, o sizin qeyd etdiniz, yəni Ukraynada hansı belə yardımlar, bu Ukraynalıların gözünə toz atmaqdır deməkdir. Ukrayna gözəl başa düşürlər nələr baş verir. Amma o ki qaldı səs vermə məsələsində Sevinç xanım, axır dəfələrlə BMT-də, elə Aşpa'da səs vermələr olubdur. Əziz vətənlərim, elə Türkiyənin əleyhinə səs vermələrdə Azərbaycan gedib tualetdə gizlənirdilər. Elə bu
Səməd Seyidov başda olmaqla Ukraynanın leyhinə həmən o qərarlar qəbul olunanda Azərbaycan harda idi? Gedib tualetdə gizlənirdilər. İndi isə nə əsəbləşirlər? Nə itiraz bildirirlər? Siz nələr etdiniz başınıza gəlir. Və Sevinç xanım, mən inanmaq istəmirəm. Bax, son ana qədər də, hətta Sayın Erdoğan da görür axır Azərbaycanda baş verənləri, onlar da başa düşürlər, görürlər. Daha bu qədər göz yummaq olmaz, bu qədər dözmək olmaz. Onlar da başa düşür Azərbaycanda nələr baş verir. Onlar da başa düşür ki, belə davam edə bilməz. Hamı başa düşür, xalqımızdan başqa. İkincisi də İsrail məsələsi. Hələ keçən il, Sevinç xanım, Netanyahu bildirdi ki, mən, indi devlətin adından yox, şəxs öz adından qeyd etdi ki, mən soyqırımı tanıyıram. Yaxşı, bir il keçibdir üzərindən. Əliyev, indiyə qədər niyə mövqe bildirmirsən? Qardaş deyirdin. Sənə o dəmir dumbuzu qazandıran Erdoğan oldu, Türkiyə oldu. Yoxsa sən kim idin? Dəmir dumbuzun var idi, təpənə dəysin sən. Amma dəyəcək. Hani indi mövqe niyə bildirmirsən? İndi parlamentə çıxardıblar və qərar qəbul ediblər ki, Ermənistan soyqırımı, qondarma soyqırımı qəbul etmək. Sevinç xanım, dəfələrlə belə cəhdlər olubdu uzun illər ərzində. 15-ci ildən həmin komissiyalarda yer almışdı. Amma nədənsə baxılmırdı. İndi isə regionda, liderlik uğrunda bu savaş gedir. Bilərək ki, xüsusən də o gəmi, konvoy, yardım gəmisi, yadınızdadır o hadisələrdən sonra münasibətlər kəskinləşdi və Türkiyənin bax Suriya ilə bağlı mövqeyi, Livanla bağlı, Palestina ilə bağlı, elə Qaza ilə bağlı mövqeyinə görə indi İsrail düşübdür. Və İsraillə bərabər düşürlər indi Azərbaycan mətbuatı və Azərbaycan. Sevinç xanım, bax, bu uzun illər ərzində bilərək ki, bax, Türkiyə qardaş devlətdir. Ən ağır günlərimizdə Türkiyə yanımızda olubdur. Sən addımlar atanda, hansısa bir siyasət yürüdəndə, o da bəllidir ki, sənə ayrılan o çərçivədə sən o hərəkət edə bilirsən, siyasət yürüdə bilirsən. Putinin müəyyənləşdirdiyi o çərçivədə. Addımlar atanda sən öz marağından, ailə marağından yox, sən devlət, xalqın marağından çıxış edərək həmən o siyasəti qurmalısın, həmən o əlaqələrdir. Türkiyə qardaş devlətdir. İndi isə Sevinç xanım və o da Rusiyada sərf edir. Azərbaycanın, bax, Azərbaycan deyəndə mən xalqımı nəzərdə tutmuram, mən bu rejimi nəzərdə tuturam. İsraillə bu yaxınlaşma Rusiyada sərf edir əziz vətənlərim. Nə qədər yaxın Azərbaycan İsraillə yaxınlaşır, o qədər Türkiyədən uzaqlaşır. Türk dünyasından uzaqlaşır. Rusiya bu sərf edir. Amma bəziləri indi çıxıb özlərini ekspert deyən, Əliyev belə etdi, Əliyev daxildə Əliyevin arxalandığı Mehribandır, Paşayevlərdir. Onu biləsiniz. Xaricdə isə Rusiyadır. Və dünya dağılsa da heç kəs sübut edə bilməz şəxsən mənim üçün. Ki, Əliyev sərbəst şəkildə hansısa bir addımlar atsın, hansısa bir qərarlar qəbul etsin. Əziz vətənlərim, buna inanmayın. Dünya dağılsa da, bunların o bağlılıqları kim var? O cinayətləri törətdiyi, Rusiya ilə o bağlılıqlarını nəzərdə satır. Bunların o qədərdir ki, sabah bu hansısa bir Rusiyanın iradəsindən kənar bir addım atsa, elə bir gəmi göndərib bunun qulağından tutub aparacaqlar Rusiya. Buna tam məsuliyyətimlə deyirəm. Özünüzü aldatmayın. Amma bir xalq olaraq əziz vətənlərim, daha bu qədər olmaz. Bütün dünya ayağa qalxdı və dünya sözünü dedi. Deyirdiniz, bax, dünya niyə baxmır, niyə qərarlar qəbul etmir, niyə tədbirlər görmür. Tədbir görüldü. İndi isə söz sahibi sizlərsiniz. Təşəkkür edirəm İsa bəy. Yəni həqiqətən də biz, yəni bu təsadüf deyil. Yəni əgər biz biraz varsaq ki, nə dəyişdi orada ki, hətta ən yaxın müttəfiq belə rejimin yardımına gəlmədi. Aydındır ki, bu özü də nələrəsə cavabdır. Çünki biz illər uzunu görmüşük ki, doğrudan da haqlı nahaq, bax bunu da altını çizmək istəyirəm, amma necəsə xaricdə bir yerdə işləməyə müvəffəq olublar. İndi isə hətta ən yaxın müttəfiqi belə rejimi dəstəkləməkdən imtina etdi. Ona görə bu doğrudan da əhəmiyyətli bir hadisədir. O ki qaldı və kim bilir, bəlkə də elə bu erməni soyqırımı məsələsi də ola bilir. O qədər məsələ ola bilir ki, yəni faktiki olaraq biz İsrail və
Türkiyə qarşıdurmasının eskalasiya etdiyini görməkdəyik. Mən bunun əsas səbəbini əslində ABŞ-la olan münasibətlərdəki dəyişikliklə izah edərdim. Sizin də rəyinizi bilmək maraqlı olacaq. Belə ki, əvvəla qarşıdan Ankara samiti gəlir və bu samit ərəfəsində prezident Trump artıq Ərdoğanı öz dostu adlandırıb. Mən gözləyirəm deyir, görüşlərimiz olacaq və s. Eyni zamanda Türkiyə üçün bir xeyli məsələlərdə yüngülləşmə yer aldı və hələ də yer almaqdadır. Türkiyə söz verilən F-35'lərin reallaşmasında addımlar atılmaqdadır. Halkbank üzərində olan sanksiyaları Trump administrasiyası qaldırdı ki, söhbət milyardlardan gedir və s. Yəni bu və İsrail üçün bu pis xəbərdir. Çünki İsrail fərqindədir ki, yaxud belə iddia edir ki, əgər İrandan sonra bəlkə də növbədə Türkiyədir. Yəni onlar bu cür qəbul edirlər. İsrail istəməz ki, bölgədə İranın çökməsindən sonra, yəni əslində çökmə də yoxdur və perspektivi də yoxdur kimi görsənir. Amma ondan sonra onlar Türkiyənin nüfuzunun artmasından narahatdır. İstəyir bu Suriya olsun, istəyir İraq olsun və ümumiyyətlə o Kürdistan məsələsində biz görürük ki, İran və Türkiyə əlbəttə ki, eyni mövqedədir və bu mövzuda Kürdistan məsələsi Türkiyə ilə İranı birləşdirən mövzulardan biridir. Yəni bu eskalasiya fonunda və deməli Azərbaycanın, mən nə üçün bunu dilə gətirəcəm, əvvəla bir məqamına toxunmaq istəyirəm. Bizə lobbiçilər nə deyirlər? Bizə propaganda maşını deyir ki, bəs Azərbaycanın güyam elə nüfuzu güclüdür ki, o İsrail üçün danışmanlıq edir, İsraili nə bilim Suriya ilə birləşdirir. Bakıda bu görüşlərin keçirilməsi təsadüf deyil, çünki Bakı bunu mövcud etdi, real etdi, nə bilim Suriya gəldi Bakıya, İsrail gəldi Bakıya. Yəni əgər bu həqiqətdirsə, bu doğrudursa, bir anlığına təsəvvür edək ki, bu hansısa bir texniki vasitəçilik deyil, bu həqiqətən də bir sözü keçir. Bəs necə olur ki, Bakı bu məsələyə münasibət bildirmir ki, yox etmə, Türkiyə mənim müttəfiqimdir. Erməni soyqırımı məsələsini tanımaq Azərbaycanın mövqeyinə zərbədir. Çünki Azərbaycan-Ermənistan sülhünün komponentlərindən biri də budur ki, həm Azərbaycan, həm Ermənistan ümumiyyətlə erməni soyqırımı məsələsindən əl çəkir. Yəni bu konkret komponentlərdən biridir. Bəs onda necə olur ki, bu məsələnin Bakının heç bir rolu olmur? Ya yalan deyirdilər ki, Bakının bir rolu var, Bakının bir nüfuzu var, Bakının bir təsiri var. Demək ki, Bakının heç bir nüfuzu yox imiş, əgər o bunu İsrailə deyə bilmirsə. Ya da ki, deyirsə də, bir anlığına təsəvvür edək ki, deyirsə də, bu o deməkdir ki, İsrail bunu Bakıda heç vecə almır. Çünki baxın, Azərbaycan-Ermənistan sülhü yalnız Azərbaycan-Ermənistan sülhü deyil, bu bölgədəki sülhdür. Bu bölgədəki bütün bu keçmiş bir-birini müharibələri, münaqişələri, soyqırım, yalan iddiaları və s. bunların hamısını keçmişdə qorumaq məsələsidir. Mən özüm bunu şəxsən öz təcrübəmdən deyə bilərəm ki, mən çox gözəl xatırlayıram ki, Amerikanın Yəhudi lobbisi İsa bəy kömək edirdi Amerikanın Türk lobbisinə ki, onlar erməni soyqırımı məsələsini gündəmdən çıxartsınlar. Bax, mən bunu öz gözlərimlə görmüşəm. Aha, siz nəsə demək istəyirdiniz? 2007-ci ildə Sevinç xanım, mən şəxsən bunda iştirak etmişəm. Onda belə bir xahiş də var idi ki, Türkiyə diasporaları İsrail diasporası ilə əməkdaşlıq edərək həmən o soyqırım məsələsini yəni eləsinlər də, qarşısını alsınlar. 2007, 2008 bu illər. Uzun illər. Çünki bu yəni bu həm də elə belə də bunu bəraət qazandırırlar ki, yəni biz özümüz soyqırım yaşamış bir xalqıq və Holokost soyqırımını yaşamışıq və ona görə biz əslində soyqırımın nə olduğunu bilirik və Türkiyədə bu soyqırım olmayıb. Yəni bundan ötürü Yəhudi alimləri iştirak edirdi, QHT-ləri, lobbistləri və s. Yəni bu əməkdaşlıq olub. Bəs necə olur ki, bugün bu məsələ yenidən gündəmə gəlir? Yəni əslində bugün İsa bəyin dediyi kimi
Keçən il Benjamin Netanyahu-nun müsahibədə deməsi ki, mən şəxsən özüm tanımışam. Bu müsahibə bir erməni podkastera idi. Suriyadan olan bir erməni ki, mən özüm şəxsən tanımışam. Amma bu dəfə isə bunu onun hökuməti artıq Knessetdə məsələyə gündəmə çıxarır. Yəni İsrail parlamentinin onu qəbul etməsi üzərində iş gedir. Və bu belə deyək də, əslində bu məsələnin erməni dırnaqarası soyqırımına əlaqəsi ən sonuncu yerdədir. Bundan ötürü onların 100 ildən çox vaxtı olub, əgər həqiqətən tanımaq istəyirdilərsə. Bu yalnız o zaman gündəmə gəlir ki, bu hansısa siyasi məqsədlərə xidmət edir və hansısa siyasi dividendlər qazandırır. İndi nə dividendlərdir biz üzdə olanlar da var, üzdə olmayanlar da var. Bu sadəcə olaraq eskalasiya təsiri də ola bilir, nəsə etmək, yəni qəzəbləndirmək Türkiyəni, Türkiyə arxadan zərbə vurmaq və s. və ilaxır. Yenə qayıdıram o məsələyə ki, bəs Bakı bütün bu hadisələrdə haradadır? Yenə də ona görə ki, özləri iddia edirlər ki, biz söz sahibiyik və əgər söz sahibisənsə bizim iki müttəfiqimiz arasında bu uçurum daha da güclənir və ola bilsin ki, yəni daha da böyük eskalasiyanı biz qarşıda görəcəyik. Siz Sevinç xanım, siz indi elə siz Amerikadasınız. Dünya çempionatı gedir də futbol üzrə. Əliyev həmən o topdur ortalıqda. İstədiyi kimi Netanyahu artıq o qədər dərin gedibdir ki, daha oradan çəkilə bilmir. Və də çəkiləsi də deyil. Bir tərəfdən də Rusiya. İstədikləri kimi o topdan istifadə edirlər. Bu biri. İkincisi də Sevinç xanım, 38 dövlət tanımışdı da bu soyqırımı. Nə verdi? Heç sad vermədi. Və Paşinyanın elə son açıqlamaları o soyqırımla bağlı belə adlanan. O qeyd etdi ki, bəzi dövlətlər vaxtı ilə Ermənistandan istifadə etdilər. Və salam, bu hamısınadır. Əgər həqiqətən Əliyev, sən həqiqətən qardaşsansa, həqiqətənsə Türkiyəni qardaş dövləti kimi qəbul edirsənsə, artıq nə lazımdır? İmzaladı onunla sülh sazişini Ermənistan. Ermənistan mövqeyini bildirir və bunların qarşısını da sən ala bilərsən. Bu addımları atmaq iktidarındasanmı? Yox. Nəyə görə? Ona görə Sevinç xanım, mən dəfələrlə demişəm. Türkiyə ən böyük zərbəni bu rejim vuracaq. Nəyə görə? Ona görə ki, bunlar üçün nə qardaş Türkiyə, üzr istəyirəm, yoxdur. Bunların ancaq və ancaq ailə maraqlarıdır. Nəyin bahası olur olsun, hakimiyyətdə qalma. İsa bəy, mən sizə xahiş edəcəm ki, telefonun səsini alasınız. Biraz əsəbimi tutmaq. Təşəkkür edirəm. Və əslində bilirsiniz, bu bizi növbəti bir mövzumuza da gətirdi ki, yəni Qərbi Azərbaycan məsələsi. Yəni bu saat əksinə sülh istiqamətində addımlar atmaq əvəzinə Əliyev yenidən o köhnə naftalinli kartını çıxarır. Qərbi Azərbaycan yenidən toplantı, yəni əslində özləri bunu yaratmışlar, sonra özləri bunu dağıtdılar və bu dilə gətirilməsə də biz başa düşürdük ki, bu mübadilə baş verdi. Yəni qarşılıqlı razılaşma əldə olundu ki, nə Azərbaycan Qərbi Azərbaycan məsələsini dilə gətirməyəcək, nə də Ermənistan ermənilərin Qarabağa qayıtmasını dilə gətirməyəcək, elə deyilmi? Yəni belə bir razılaşma əldə olundu. Bəs nə oldu indi Əliyev yenidən Qərbi Azərbaycan məsələsini ortaya çıxarır? O zaman ki, İsa bəy, bilmirəm siz onu görə bildinizmi yoxsa yox, bu həftə Rusiya bir telekanalında yenə Artsaq məsələsi gedirdi. Bir süjetləri var idi. Artsaqski, Armeniya, nə Artsaq, nə Nagorno Qarabağ dəfələrlə bunu dedilər. Yəni mən bağışlayın, sadəcə mən buradakı əlaqəni də görməyə bilmirəm. Bunlar qarşıdan NATO samiti gəlir. Mən təxmin edirəm ki, Azərbaycana Ermənistan ora gətirib nəyisə imzalatmaq, görüşdürmək niyyətləri var. Çünki NATO'nun generalı bölgə üzrə nümayəndəsinin Azərbaycana bu həftə səfəri yəqin ki, buna xidmət edirdi. Mən təxmin edirəm ki, Ermənistanda olan o Rusiyanın davası ki, gedir bu Qərbi narahat etməkdədir və Qərb bununla bağlı vəziyyətdən çıxış yolu axtarır və buna görə Bakıya da təzyiqlər göstərilməkdədir. İzləyicilərimizdən biri dünən yazmışdı ki, Sevinç xanım, siz deyirsiniz ki, Ermənistanın blokadası, amma hər gün deyir Bakıdan ora mallar gedir. Bu necə blokadadır? Yox, o mallar gedir, amma bu malların getməsinin arxasında yenə də Qərb dayanır ki, sən Ermənistana dəstək ol, Ermənistana enerji göndər, taxılı göndər, qoy elə Rusiyanın öz taxılı olsun cəhənnəmə, təki göndər. Yəni blokada şəraiti yaranmasın və Rusiya
belə deyək, cəzalandıra bilməsin Paşinyan hökuməti. Yəni burada Rusiyanın təsirini azaltmaq istiqamətində işlər görünür və birdən-birə Əliyev durur, qalxır, yenə başlayır ki, bəs Qərbi Azərbaycan, biz heç vaxt bu ideyadan əl çəkməmişik, bu həmişə gündəmdə olacaq, yenə töküblər bütün bu deputatlarını, filanlarını Qərbi Azərbaycandan danışırlar. Senç xanım, bu biz dəfələrlə qeyd etmişik elə sizin kanalınızdan ki, bu Putinin bir oyuncağıdır Qafqazda və oyuncaq olaraq əziz vətənlərim qalacaq, özünüzü aldatmayın. Əvvəl referendum dedi, referendum indi gözləyir ki, Ermənistanda referendum keçirilsin. İndi Qərbi Azərbaycanı Rusiya ilə birləşərək ayrı-ayrı bax, belə tez-tez, belə porsuq oyunları çıxaracaq bu. Əslində referendumla əlaqəsi var. Çünki bu saat Qərbin əsas, başda sözünüzü kəsdim. Çünki Qərbin bu saat əsas təzyiq göstərdiyi məsələ odur ki, madam referendum alınmırsa, çünki hesablayırlar da, yəni görürlər ki, o səslər imkan vermir. Əgər parlament seçkisini təxminən 50% qazandısa, ki, çox təzadlı, yəni erməni ictimaiyyəti üçün təzadlı bir referendumu isə ondan qat-qat az faizlə keçirəcək və onsuz da baş tutmayacaq. Və ona görə də bunlar pərdə arxasında Əliyevə təzyiq göstərirlər ki, nəsə bunu yola ver, nəsə yumşal, bəlkə tələbi götür, bəlkə qaldır. Yəni bu saat qarın ağrısı bununla bağlıdır ki, nə badə sülhü əldən verməmək, yəni sülhə getməmək. Bax, üstünə gələcəklər, indi bu saat başqa bir kartını çıxarır ki, ya sən demə Qərbi Azərbaycan, bu bizim saqqal daraqmızdır, biz onsuz yaşaya bilmərik. Əgər siz hətta referendumla biz imtina etsə, bilin ha, biz Qərbi Azərbaycana, Ermənistana Azərbaycanlılar qayıtmayana da biz onsuz da sülhə imza atmayacaq. Yəni bu hamısı oyundur. Ona dirənib ki, sülhə gəlməmək və uzatmaq bu məsələni sonsuza qədər. Çünki özü də fərqindədir ki, onu belə deyək, adekvat edən, onun əhəmiyyət verən yenə də sülhün imzalanmamasıdır. Buna görə ona elçi düşürlər. Onu da deyim ki, bu Əliyevin oyunu deyil, bu Putinin oyunudur. Putin Əliyevi oynadır. Əziz vətənlərim, yenə təkrar edirəm, Paşinyan hər şeydən imtina edib və bütün bizim irəli sürdüyümüzü o şərtləri qəbul edir. Hətta Azərbaycana gəlməyə də hazırdır. Nədir? Nə mani olur Əliyevə bugün həmən o sülh sazişinə imza atmaq? Əgər sən, gəlin belə yanaşaq da, indi mən Avropalıyam, Senç xanım Amerikalı deyək ki, biz kənardan baxırıq. Əgər sən Qərbi Azərbaycanı gündəmə gətirirsənsə, onda ermənilər də gündəmə gətirər, tamam, Bərşəndi. Buradan da axırda, onlar da qeyd edir ki, 100 minlərlə ermənilər didərgin salınıbdır. Onu da bunu da gündəmə gətirin də. Deyin ki, o erməniləri də biz qaytarırıq. İndi bunun zamanıdır, Qərbi Azərbaycan. Yaxşı, Qərbi Azərbaycan, indi sabah Qərbi Azərbaycan gedib orada yaşayacaqlar. İndi çıxacaqlar, bilirlər, üzr istəyirəm o. Yaltaqlar da çıxarılsın deyir. Ağızlarına gələni danışacaqlar. İndi bunun zamanıdır mı? Uzun illər ərzində müharibə şəraiti bu qədər itkilər verdi. İndi bir şansdır ki, biz həmən o sülhü bərqərar edək və bir yollu o müharibələrə son qoyaq. Və nəzərə alaraq ki, ermənilər də bundan bezir. Bütün o təzyiqlərə, hədə qorxulara baxmayaraq Paşinyana qarşı erməni xalqı dirənibdir. Əziz vətənlər, dirənib Paşinyanın arxasında. Əgər biz həqiqətən o sülhü arzulayırıqsa Ermənistanla, biz ona o sülhə imza atmalıyıq və bir yolluq elə bir şərait yaratmalıyıq ki, onlar da başa düşsün və qəbul etsin. Bizi qəbul etsin. Amma biz dəqiqədə bir, o arazi bizim, ora bizim, lazım olsa silahla belə eləyəcəyik. Bunun yol verilməzdir axı. Dünyada bu öz başına deyil. Siz bunun dediklərinə fikir verməyin. Əziz vətənlər, bunu oynadırlar. Amma bu çox baha başa gələr xalqımıza. Çox baha başa gələr. Bu intriqalar, bu qarşı durmalar yaxşı nəticə verəsi deyil. Bunun yerini göstərmək lazımdır, əziz vətənlərim. Deyirəm də, Qərb də dedi, mövqeyini bildirdi. İsa bəy, əslində bilirsiniz, bu Türkiyə ilə qarşı durma, bax biz yəni çox vacib bir NATO zirvəsi ərəfəsindəyik və bu zirvə sıradan bir zirvə olmayacaq. Həm müxtəlif səbəblərdən, mən ona varmaq istəmirəm.
yəni çox dərinə getmək istəmirəm, amma əsas səbəblərdən biri ondan ibarətdir ki, Ukrayna artıq həminki Ukrayna deyil. Bu 5 il ərzində Ukrayna ilk dəfədir ki, masaya mən hətta deyərdim ki, söz sahibi kimi gəlir. Yəni o kimdənsə veriləcək qrantda göz dikən yox, yəni sizi müdafiə edəcək bir ölkə kimi. Yəni NATO'nun 30 ölkədə, 32 ölkədə onların hamısını müdafiə edəcək bir ölkə kimi gəlir ki, sizin müdafiəniz məndən asılıdır. Həm də NATO'nun özü dəyişir. Yəni bu dəfəki sammiti talih yüklü edən həm də ondan ibarətdir ki, NATO yəni 2-ci Dünya müharibəsindən bəri özünü müdafiə alyansı kimi pozisiya edirdi. Bu dəfə isə mən deməzdim hücum alyansı kimi, amma konkret artıq silah satışında, silah istehsalında bir çox vacib bir oyunçu kimi özünü təqdim edir. Məsələn, Ankarada Mark Rutte bu həftə ABŞ-da idi, o Atlantika Şurasına çıxış edirdi və o dedi ki, siz görəcəksiniz ki, bu Ankarada biz 10 milyardlarla silah sazişi imzalayacaq. 10 milyardlarla. Yəni bu artıq və o bunu NATO 3.0 adlandırdı ki, bu artıq yeni NATO'dur. Yəni biz artıq başa düşürük ki, həmin bu müdafiə alyansı olmaq, yalnız bizə hücum olarsa biz belə deyək, özümüzü müdafiə edəcək. Onlar artıq işləmir. Rusiya artıq dronları bütün Avropanı, bütün NATO'nu gəzməkdədir. Və ona, yəni gəzməkdədir dırnaq arasında da. Və ona görə də NATO artıq öz rolunu da başqa cür görür və unutmayaq ki, bu summit Türkiyədə keçirilir. Türkiyə NATO'nun ABŞ-dan sonra ən böyük ordusudur. Bu həftə Hakan Fidan, Türkiyənin Xarici İşlər Naziri Rusiyada danışıqlardaydı. Mən təxmin edirəm ki, orada ola bilsin ki, bu mövzular da müzakirə olunur. Ona görə ki, Zelenski, yəni Putinin bir nömrəli düşməni, müharibə apardığı şəxs bu NATO sammitində iştirak edəcək. Həmin bu burada NATO sammitində Ukrayna ilə bağlı çox vacib qərarlar veriləcək. Ona müdafiə kontraktlarının verilməsi ilə bağlı Ukrayna üçün hava müdafiəsini təmin etməkdən ötürü uzun müddətli öhdəliklər götürüləcək və biz birgə vahid NATO'nu yenə də görəcəyik. Mən təxmin edirəm ki, orada Prezident Trump da olacaq və s. Yəni bu talih yüklü bir hadisədir və bunun üçün onun kiçik, böyük olmayan kiçik komponentlərdən biri həm də Azərbaycan-Ermənistan məsələsini də həll etməkdir. Mən təxmin edirəm ki, buna görə gəlirlər, gedirlər, danışırlar və Əliyevi də qəzəbləndirən budur. Yəni o şəklənirdi, keyfi kök idi qərb parçalanmış olanda. Gah istəyirdi sülhü Trumpa satırdı, aldadırdı əlbəttə. Gah sülhü, nə bilim, deyirdi ki, mən Avropaya gəlməyəcəm çünki sən mənə sanksiya tətbiq edirsən və s. İndi isə bir tərəfdən AŞPA onu vurur, bu cür daşdan keçən bir qətnamə qəbul edir. Sistemik, müntəzəm hüquq pozuntuları, siyasi məhbuslar, müxalifət və s. hamısını bir tərəfdən qəbul edir, digər tərəfdən üstünə gəlir ki, gələcəksən və sülhü imzalayacaqsan. Bax, bu saat həqiqətən də çox güclü bir təzyiq var Əliyevin üzərində. Genç xanım, yadınızdadır, bir müddət əvvəl deyirdilər ki, yəni NATO dağılacaq, Amerika NATO'nu tərk edəcək, əslən vətənlərim, NATO güclənəcək. Görünməz şəkildə. İndi bax, büdcə məsələsi də gündəmdədir. Yeni silahlardır, Ukraynaya yardımlardır və əvvəl də biz deyirdik, Avropanın təhlükəsizliyini təmin edə biləcək 2 dövlət var Avropada. Ukraynadır, bir də Türkiyədir. Və bilirsiniz ki, indi Hüseyin xanım, Türkiyə ilə Ukrayna çox sıx əməkdaşlıq edir. Həmən o pualarla indi çox dərin getməyə niyyətində deyilər. Biri, xüsusən də Hüseyin xanım, bu İran məsələsindən sonra daha da Amerika, Türkiyə, NATO-Türkiyə məsələsi, əlaqələri çox sıx genişlənəcək vətənlərim. Buna əmin ola bilərsiniz. O ki qaldı Azərbaycan, Hüseyin xanım. Bilirsiniz, bu qəzəblənə də bilər. Qərarları qəbul edən bu deyil. Putindir. Bu çox gözəl başa düşür ki, bu oyuncaqdır. Hansısa bir məsuliyyət üzərinə məsuliyyət götürmək, hansısa bir qərar vermək iqtidarında deyil. Bu oyuncaqdır və buna baskılar var və s. Amma bunların hamısına baxmayaraq, əslən vətənlərim, xalq olaraq xalq qərar verməlidir.
Biz bir xalq olaraq, bir devlet olaraq oyuncaq ola bilmərik bu devletlərin arasında. Bu qarşı durmalarda. Yox, bizim mövqeyimiz olmalıdır. Ne için bak Paşinyanın ermənilərin mövqeyi var. Amma bizdən Bir həftə istifadə edəcəklər. Yaxşı halda yox, çox pis halda və o təhlükələrlə yenə də biz üz-üzə qalacağıq. O ki qaldı Ukrayna, Sayın xanım, siz qeyd etdiyiniz Ukrayna, əslən vətənlərim, bütün Rusiya ərazində, bütün dərinlik, bütün o zərbələr indirilir. Unutmamış, bugün Sayın xanım, Ukraynanın konstitusiya günüdür. Biz Ukrayna xalqını səmimi qəlbdən xalqımız adından təbrik edirik. Eşq olsun, 96-cı ildə qəbul olunan həmən o konstitusiyadır. Bugün biz də elə tədbirli idik, təbrik edirik. Bundan sonra əslən vətənlərim, vəziyyət Avropada, ümumiyyətlə dünyada tamamilə dəyişəcək. Türkiyənin nüfuzu artacaq. Ukraynanın nüfuzu, ümumilikdə NATO'nun nüfuzu artacaq. Azərbaycan təklənəcək. Azərbaycan necə ki, Rusiya özünü təcrid edib dünyadan görün nə duruma düşüb. Azərbaycan da o duruma düşəcək. Əmin ola bilərsiniz. Yoxsa elə bilirsiniz ki, bu oyun oynayacaq. Bir gün Rusiya inandı, sabah gedib yenə də Türkiyənin yanında olacaq. Yox. Bunu heç kəs qəbul edəsi deyil. Nəyə görə? Ona görə ki, Azərbaycanda o törədilən cinayətlərə, o terrora heç kəs dünya göz yuması deyil, əslən vətənlərim. Dünya dəyişir. Dünya dəyişir, amma bunlar özlərini dəyişmək istəmirlər. Dəyişmək niyyətində deyirlər və bunlara o imkanı da verməzlər ki, bunlar dəyişsin. Ona görə də bunlar o sərhədlərin bağlanmasını da Sayın xanım bilirsiniz də yenidən uzatdılar. Pandemiya adı altında. Utanmadan nə qədər həyasız olmalısan. Da indi mən o sözləri işlətmək istəmirəm. Amma sən nə qədər həyasız olmalısan. Sən bu xalqa nə qədər nifrət etməlisən. Özdə bir şey də var Sayın xanım. Unutmadım, yəni unutmayım deyə. Əslən vətənlərim, çoxlu sayda mənim məlumatım var ki, həm Gürcüstanla dünən danışdım, bizim dostlarımızla Azərbaycanla çoxlu sayda Rusiyadan o qaçqınlar, əvvəl Ukraynanın qaçqınlar idi, bəli o zərbələr indirilirdi. İndi həmən o ərazilərə üçün endirirlər, Krimdən, bax, elə Krasnodar, Stavropol, o ərazilərdən çoxlu sayda Azərbaycana Ruslar gəlir. Əslən vətənlərim, gəlirlər, gəlsinlər, amma onlara müddət qoymaq lazımdır. Bir ay, 2 ay, 1-2 aydan sonra cəhənnəm ol, get, qayıt. Yoxsa gələcəkdə onlar böyük problemlər yaradacaq. Yenə də Rus dili məsələsi gündəmə gətirəcəklər, Rus məktəbləri və s. Nəyə görə? Ona görə ki, bəyək mən Sayın xanıma göndərdim, aça bilmədi. Sayın xanım, müəllimlər şikayət edir ki, bəzi məktəblərdə əslən vətənlərim Rus tarixini öyrədirlər. Azərbaycan tarixindən imtina edirlər. Deyir, nə inirsin? Nəyə lazımdır? Lazım deyil Azərbaycan tarixi. Aparılan siyasətdir. Bəli, bu həftə əslində yeni real politik Putin ən yaxın müttəfiqini də belə deməzdim ki, itirir. Bəlkə də itirir anlamına gəlir. Bilmirəm, sizin fikrinizi bilmək maraqlı olar da. Hər halda Lukashenko həminki Lukashenko deyil. Və sağ olsun yenə də Ukraynanın yeni silahları, yəni açıq aydın əslində Lukashenko xəbərdarlıq edilmişdi ki, 500 hədəfimiz var, sən də o hədəflərdən birisən, konkret bilirik ki, harda yatırsan, harda yeyirsən və s. Yəni rolu oldu, təsiri oldu. Lukashenko çıxıb az qala üzr istədi, 180 dərəcə mövqeyini dəyişdi ki, biz qonşu, qardaş Ukrayna, biz heç vaxt ona qarşı fəaliyyət göstərməmişik və s. Və bu dəfə onun Valdaya gəlməsi və Putinlə Lukashenkonun nə danışmasının ictimailəşməməsi çox mətləblərdən xəbər verir ki, deyiləcək söz yoxdur. Çünki açıq aydın Lukashenkonun gözü qorxub. Və həqiqətən də siz görürsünüz, yəni Ukrayna dronları, bəli, ara yerdə Azərbaycan gəmisi də mən çox kədərlənirəm orada Azərbaycan gəmiçilərinin həyatını itirməsi. Yəni Ukrayna həminki Ukrayna deyil. Əgər bundan əvvəl Azərbaycan gəmilərinə də aiddir bu, haradasa kiməsə göz yumulurdusa, Lukashenkoya göz yumulurdasa, çünki fərqindəydi ki, yəni doğrudan da Ukraynaya ikinci bir cəbhə lazım deyildi, imkanı yox idi, bacarmırdı. Bu dəfə isə qüdrəti də var, imkanı da var, silahı da var.
Yəni baxın bu saat Ukrayna dronları qan utdurur Rusiyaya, qan utdurur. Yəni hər gün bir neft emalı zavodu konkret partlayır və partlamalıdır. Baxın bu nə qədər benzin, nə qədər neft deməkdir, nə qədər pul deməkdir. Baxın Krım nə günə qalıb. Yəni fövqəladə vəziyyət elan ediblər. Bu həmin Krımdır ki, Putin üçün Krımın əhəmiyyəti həmişə məxsusi olub. O buna bir priz kimi, mükafat kimi baxırdı ki, bax görürsüz də bunu mən verdim Rus xalqına. Yoxsa qalmışdı dırnaq arası düşməndə. Mən orada cənnət yaratdım. Gedin, gezin, keyf eləyin, nə bilim, nə edin. Bugün Krımdan qalmaq özü problemə çevrildi. Yəni sən ora o qədər qoşun yeritmisən, tanklar yeritmisən, nə bilim nə yeritmisən, amma əgər sən həmin o tankları doldurmaq üçün benzin tapa bilmirsənsə, əgər sən cəmaata orada benzin talonla, sonra talonla da verə bilmirsənsə, sonra orada işığı yoxdursa, yəni saxlamaq çətinləşirsə, ağır yükə çevrilir və bu gün həqiqətən də fevral ayından başlayaraq Ukraynanın apardığı bu əməliyyatlar bu dərəcədə böyük dəyişikliklər etməkdədir. Mesela Sevinç xanım, əziz sənətkarlarım, deyirlər plotность udarov. O plotность o şey için, o zərbələr üçün endirilir. Gündə 10 minə yaxın dronlardan istifadə olunur. Ayrı-ayrı taktiki, operativ, o strateji, yəni uzaq məsafələrə vuran dronlardır. Hətta deyək ki, bax, o ərazilər işğal altında olan, bir də ki, elə Rusiya əraziləri. Əgər Rusiya geri çəkilməsə, əziz vətənlərim, o ərazilərdə yaşayış mümkün deyil, hərəkət mümkün deyil. Ukrayna evlərə, əhaliyə qarşı müharibə aparmaq mümkün deyil. Amma o deyək ki, neft için daşıyırlar, maşınlardır, texnikanı daşıyan, həmən o MPZ-lərdir, o yanacaq doldurma məntəqələrdir, hamısını sıradan çıxarır. Əslən vətənlərim, gündə 1000-1200 itki verir, o da bəllidir. Həmən o ərazilər böyük ərazidir və o ərazilərdə də həşkərlər zaddır. Orduda Sevinç xanım açıq şəkildə müraciətlərdir ki, əgər Putin sən bizi eşitməsən, qulaq asmasan, biz gəlib dedim silahları sənə qarşı yönəldəcəyik. Özü də lab yüksək səviyyədə verilən bəyanatlardır, əziz həmvətənlərim. Nəyə görə? Ona görə ki, özbaşınalıqdır. O zindanlar deyirlər də, komandirlər, kimlər üçün pullarını alırlar əlindən, aylıqlarını alırlar. Zindana salırlar, xəstələrdir, nədir, ölümə göndərirlər. Onlar da deyir ki, bu ölümə getmirik biz. İmtina edirlər, onları zindana salıb işgəncələr, zadlar verirlər və açıq şəkildə orduda qiyam başlayır Rusiyaya qarşı. Bu bir. İkincisi də, yadınızdadır 22-ci ildə Lukashenko çıxış edərək Sayın Zelenskini təhqir etmişdi. Mirzavi zat adlandırmışdı. Üzr istəyirəm hamıdan. İndi isə üzr istədi. Başa düşür ki, artıq Putin məğlub olubdur. Əgər əvvəllər öz ərazisindən şərait imkan yaratdı ki, qoşunlar daxil olsun, Rusiya qoşunları, indi isə hətta Belarus ərazisindən zərbələr, raket zərbələri də indirilirdi. Amma indi Sayın Zelenski dedi ki, əgər bir də sənin ərazindən bir zərbə indirilsə, ya hansısa bir hərəkət olsa, 500 obyekt o cümlədən səni məhv etməyə hazırıq. Bu gözəl başa düşür və indi açıq şəkildə çalışır ki, Putinlə məsafə saxlasın və bir mənalı şəkildə bildirir, artıq bir neçə dəfə təkrar olaraq qeyd edibdir ki, biz eyni xalqıq, biz deyir, dünya dağılsa da nə Belarusiya, Ukrayna xalqından savaşa girməz, bu getməz, mümkün deyil, bizdə elə bir ordu da yoxdur. Bunu artıq etiraf edir. Ukrayna xalqı qalib gəldi bütün o çətinliklərə, o itkilərə baxmayaraq. Amma unutmayın, birinci gündən, müharibənin birinci gündən Ukrayna xalqı dözülməz ağır gündə, amma Azərbaycana başçılıq edən bu xəyanətkar kimə dəstək verirdi? Rusiya. Rusiyanın neftini, qazını satırdı. Rusiya haqq qazandırırdı. Rusiya həmən o raketləri, o raketlərdən ki, həmən mülki əhaliyə qarşı zərbələr indirirdi. Həmən o hissələri bu göndərirdi. Əziz xalqım, siz bunları qəbul edəcəksinizmi? Axır dünya bunu hamı bilir, Ukraynalılar da bilir bunu. Siz bunlara göz yumacaqsınızmı? Ona görə də Lukashenko dəqiqədə bir ora gedir. Sevinç xanım, səfərbərlik elan edilsə də Rusiyada apara bilmirlər. Nəyə görə? Ona görə ki, böyük narazılıqlar da artıq bölgələrdə.
Rusiya iflic olunubdur. İndi isə çalışır ki, nəyin bahası olur olsun, hansısa bir formada Belarusiyanı cəlb etsin bu savaşa. Artıq gücü yoxdur. Hətta kənardan da gəlsələr, əziz vətənlərim, mümkün deyil orada hərəkət etmək. Texnikadan ümumiyyətlə söhbət getmir. Əgər əskər hərəkət edə bilmir, nəyə görə? Ona görə ki, bu ilə izlənilir. Hansı texnikadan ümumiyyətlə söhbət gedə bilmir. Əminəm ki, bu müharibə uzun çəkəsi deyil. Tezliklə bu müharibə bitəcək, amma Ukraynanın yerinə. Eşq olsun Ukrayna xalqına. Eşq olsun Ukrayna xalqına. Nələt deyilər, nə olsun? 1000 nələt olsun bu rejimə. O rejim üçün dünyanın qarşısında bizi biabır etdi. Qardaş Ukrayna xalqının qarşısında. Ukrayna xalqı bizim üçün də savaş aparır. Əgər Ukrayna xalqı məğlub olsaydı, indi Ruslar artıq Azərbaycanda idi, Qazaxstanda idi, Ermənistanda idi. Amma onun qarşısını alan Ukrayna xalqı idi. Kim idi Ukrayna xalqına qarşı Putinlə birlikdə o cinayətləri törədən? Əliyev idi. Əliyev rejimi idi. Yadınıza salın. 24-cü ildə 18-19 avqustda sırmışdı Mehriban Əliyev boynundan, sahiblərinin boynundan. Bakıda. Utanmadan. Orada qan tökülür. Bunlar isə üzr istəyirəm. Bəli, yox, indi retrospektivə baxanda biz görürük əslində o görüş həm də Gürcüstan üçün idi. Yəni Gürcüstanda seçki gəlirdi və Bakıya gəlmişdi ki, kömək edəcəksən, Gürcü arzusu qalib gəlsin. Təəssüflər olsun ki, qalib gəldi də və biz Gürcüstanda əks istiqamətdə proseslərin getdiyini görməkdəyik. Amma müqavimət var. Yəni müqavimət yaxşı, məsələn, yaxşı tərəfi odur ki, müqavimət davam edir. Bu müqaviməti qırmaq, sındırmaq mümkün olmayıb. Amma Lukashenkonun çöküşü və bu cür rüsvay olması, biz yalnız təxmin edə bilərik ki, əslində bu açıqlanmayan görüşdə Lukashenko nələr demiş ola bilər Putinə ki, yəni sən nə danışırsan, bunlar konkret qarşımızda ultimatum qoyublar. Və birisi orada bir neft emalı zavodu da var. Mən belə başa düşürəm ki, Rusiyanın salamat, belə deyək, neft potensialı yüksək olan bir zavoddur. Yəni 500 ümumiyyətlə digər hədəflərdə və s. Bunlar konkret hədəfdir və Rusiya bacarmır bu dronlarla. Və retrospektivə baxanda mən bunu da demək istəyirəm ki, əslində doğrudan da hər pisin bir yaxşı tərəfi də var. Yəni bir il yarım əvvəl biz faktiki olaraq anti-Ukrayna siyasətinin dominant olduğunu gördük, hər halda ABŞ paytaxtında. Amma bu bir il yarım imkan verdi ki, Ukraynada və onun Avropalı müttəfiqlər də birləşə bilsinlər, daha çox güc sərf edə bilsinlər. Həmin elə bu dron və digər müharibə texnologiyasının da inkişafına daha çox vəsait yatırsınlar, daha çox enerji, daha çox ekspertiz sərf etsinlər və s. və bu həqiqətən. Əlbəttə burada başqa komponentlər də oldu. Məsəl üçün Starlink'in Rusiya tərəfindən istifadəsinin dayandırılması, bu da bu ilin fevralında baş verdi və Ukrayna ordusunun faktiki olaraq qarşısı, önü açıldı. Yəni o Starlink'i Ukrayna üçün idi, Rusiyanı uğurluyurdu, qeyri-qanuni ondan istifadə edirdi Ukrayna obyektlərini vurmaqdan ötürü. Ukrayna bunun izinə düşdü, bunu durdura bildi, dayandıra bildi və Ukrayna ordusunun belə deyək, ikinci nəfəsi açılmış oldu və fevral ayından bugünə kimi biz bu bir neçə ay içərisində necə böyük dəyişikliklər baş verdiyini görürük və bugün bunu artıq danmaq mümkün deyil. Bugün bunu NATO deyir, bugün bunu ABŞ kəşfiyyatı deyir, Avropanın kəşfiyyatı deyir. Yəni bütün o mötəbər mənbələr bunu deyirlər ki, Ukrayna necə dəyişməyə müvəffəq olub. Bəli, bu anlama gəlmir ki, günü sabah o qələbə çalınacaq. Bu anlama gəlmir ki, günü sabah bütün belə deyək ki, Rusiya ərazilərini, Rusiyanın işğalçılarını oradan çıxara biləcək hamısını və 100%. Amma artıq biz müharibənin gedişatında çox ciddi bir dönüş görməkdəyik və bu baxımdan bizim üçün Ankarada keçirilən sammitində xüsusi əhəmiyyəti var ki, biz də qatardan geri qalmayaq. Putinin oyunlarında iştirak etməyək. Putinin həmin bu münaqişələri saxlamaq və sonsuza qədər davam etdirmək oyunun tərkib hissəsi olmayaq və tarixin doğru tərəfi haradadırsa o tərəfi tutaq. Bax, tutulacaqmı bu sualda? Gənc xanım, bir məsələ mən bax, Saakashvili dönəmində əziz həmvətənlərim bilirsiniz də Saakashvili nələr etdi? Elə Azərbaycan üçün, elə orada yaşayan Azərbaycanlılar üçün.
qardaş deyərək Saakashviliyə xəyanət etdi. Və İvanishvilinin vəd etdiyi o kreditləri Sokar ödədi, 260 milyon. Xəyanət etdi açıq şəkildə Sevinç xanım. Və bir gün də bilirsiniz də, sıx əməkdaşlıq. Bu son görüşdə Sevinç xanım, bilirsiniz, bu bax parlamentdə sıraha günü bir-birini döydülər. Nə, bir müxalif parlamentari qeyd etdi ki, Əliyev gəlib, İvanishvili dövlət nümayəndəsi deyil, təmsil etmir dövləti. Onunla görüşür, amma Qobaxidze baş nazir küncdə durubdur. Uşaq kimi durub küncdə. Bir parlamentariyini döyüb... Çətir saxlayıb uşaq kimi. Yəni uşaq kimi, əsən vətənləri. Sevinç xanım, necə siz inanırsınızmı ki, Əliyevdir, Sokar vasitəsilə Ukraynada Zelenskinin xeyrinə çalışır? Yox, əsən vətənləri. Bütün o baş verənlər göstərir ki, Zelenskinin əleyhinə nələr baş verir Ukraynada? O Sokar vasitəsilə, o üzr istəyirəm, adlanan üzr istəyirəm, o üzlənirə, o diasporazat, onlar vasitəsilə. Zelenskiyə hakimiyyət. Elə bu son hadisələr də göstərir. Zelenskiyə qarşı. Nəyə görə? Rusları narahat edən, Rusları dizi üstə sökdürən Zelenskidir. Hələ çox şeylər üzə çıxacaq. Ukraynalılar çox şey bilir. İndi Ukraynalıların o Azərbaycanlılara, Azərbaycan xalqına münasibətinə görə çox şeyə toxunmurlar. Amma çox şeydən xəbərdardırlar. Və bu arada söz gəldi, onu da deyim. Mənə qarşı da məqalələr dərc olunmaqda, kampaniya, qara PR aparılmaqdadır ki, mən niyə Ukrayna mediasında işləyirəm və s. Yəni, aydındır ki, niyə üçün Azərbaycan cəmiyyətinin nümayəndələri, Azərbaycan müxalifətinin nümayəndələri bu ki, Ukrayna mediasında çıxış etməyə başlayıblar və s. və axır. Olsun, bunları da görürük, bunları tarixdə görür, bunlar da haralardasa qeyd olunur, yazılır. Hər halda biz ilk gündən Ukrayna xalqının bu mübarizəsinin yanında olmuşuq, bəziləri kimi burnumuzu küləyin əsdiyi tərəfə tutmamışıq. Unutmayaq ki, həmin Əliyevdir ki, Zelenskini günahkar çıxarırdı hələ bir il yarım əvvəl, hələ dönüş baş verməmişdi, hələ ABŞ-da yeni administrasiya hakimiyyətə gəlirdi. Xatırlayırsınız siz də həmin o çıxışını ki, bəli, bax, mən olsaydım, mən buna yol verməyəcəkdim. Güya ki, Zelenskinin günahı olub ki, Rusiya tankları öz qonşu ölkənin ərazisinə yeriyib. İsa bəy, mən sizə təşəkkür etmək istəyirəm. Çox sağ olun, minnətdaram. Marif bəy, Yunus qoşula bilmədi. Ümid edirəm ki, üzümüzə gələn günlərdə alınacaq. Təşəkkürlər sizə, izləyicənizə xahiş. Sizə də mən təşəkkürümü bildirirəm və onlar üçün birinci gündən bugünkü günə qədər Ukrayna haqqın yanında olublar. Mən onlara təşəkkür edirəm. Eşq olsun sizlərə. Nəyə görə? Ona görə ki, bu ancaq Ukrayna xalqının savaşı deyil, əzizim vətəndaşlar. Bu həm də bizim savaşımızdır. Və Ukrayna xalqına eşq olsun. Onlar özlərini və bizi xilas etdi. Əlbəttə. Rusiyanın çöküşü... Üzr istəyirəm, qatillərlə birlikdə bunlar da gedəcək. Bunların canı çıxacaq. Əmin ola bilərsiniz. Təşəkkürlər. Salamat qalın.